Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Bu xanım skarlioz xəstəsidir. Neçənci dərəcəlidir? 4-cü dərəcəli skarlioz xəstəsidir. Bərdə rayonunun hansı kəndə yaşayırsınız bacı? Mollalı kəndə. Ad familiyası deyil? Aynur. Xəllova Aynur. Bərdə rayon Mollalılar kəndində yaşayır. Telefon nömrəsi deməli biz orada yazmışıq, göstərmişik. Sadəcə yadda qalan nömrə deyil. Deməli bir ildir ki mən bu xanımı çəkirəm. Bax bu vəziyyətdə görürsünüz. Bir ildir. Mən burdan yalvarıram Salih babayı. Salih babayevin işçilərinə. Xahiş edirəm. Bu ailəyə kömək eləyin. Bu adamın əlilliyi verin. Onlar yalandan çağırırlar. Hə, get falan kağız gətir. Buna nə kağız gətsin? Bax bu adam bu vəziyyətdədir. Düzəlməsi mümkün olmayan bir vəziyyətdədir bu adam. Ağır dərəcəli skarliozdur. Niyə bunun problemini həll eləmişsən? Bir ildir bu yazır. Axır sənə nə vaxt imtina yazdılar? Keçən ay sizə imtina gəlib. Niyə buna imtina verirsiniz qardaş? Özlə bir nəsələ sizi çağırdılar, qəbul elədilər, dedilər həll eləyəcək. Düzdür? Yenə həmən fikir oldu, yenə imtina. Artıq ana danışmaq istəmir, deyir utanıram. Mən deyir o əmək və əhalinin sosial müdafiəsi nazirindəki işçilər kimi mən həyasız ola bilmərəm, mən danışmaq istəmirəm. Onlar özlərini həyasızlığa qoysa, o haq vermir ki, mən də onların səviyyəsində olum. Ana danışmaq istəmir. Qardaş, bunu niyə düzəltmirsiniz? Niyə incidirsiniz? Prezidentə deyirsiniz ki, cənab prezident, bu qədər saxtəli, bu saxtadır. Bunu niyə pensiyasını vermirsən, bunu niyə incidirsən? Bunun axını sizi tutacaq, sizin balalarınızı tutacaq. Bu Səlim Müslümovun yaşadığı həyat sizə də məhsul olacaq. Çünki belələri ax edir axı. Niyə vicdanınız yoxdur? Niyə incidirsiniz bax bu bacını? Xəcalət çəkir, yalvarmışam ki, gəl çəkim, görək, bəlkə bunlarda bir vicdan oyana. Gəlmək istəmir, deyir, tüpürüm o pensiyada o əmək və əhalinin sosial müdafiəsi nazirliyindədir ki, məni onlar alçaldırlar, aşağılayırlar. Başa düşürəm, bu əlilik təyin olmalısa, bu çəkilişlə təyin olunmalıdır. Niyə bunu sənin, hanı bir tekin rəhbəri, bərdədəşi? Niyə bunu qəbul eləmir, niyə bunun şəklini çəkmir, niyə bunun videosunu çəkmir, niyə bunu naziriyə göndərmir? Niyə əmək və əhalinin sosial müdafiəsi nazirliyindədir? Bax, bu bacını incidir. Onu yaxından çək, görüntüsünü götür. Bax bu vəziyyətdə, skarlioz xəstəsi. Bax bu vəziyyətdə, bu durumda. Olan bir uşağı niyə bu vəziyyətdə salırsınız? Yoxdur sizin vicdanınız. Məni hədəliyirsiniz, kəmur avacım. Məni hədəliyirsən, xəbər yolluyursan, danışma. Bunu görün, mən nətən danışmıyım. Bunu sizə tutulmaq varsa tutularım mən. Qoy danışım. Məni tutun, amma bunun sosialını verin. Bəs yaxşı, bunun ananın iki dənə qızı var. Biri bu vəziyyətdədir, biri də ki, gözünə kördür. Kətdə, bərdən ən axırıncı kəndində yaşayır. Bəs yaxşı, kör qızını evdə qoyub gətirir bunu, gəlir ki, görüm yenə sosial, heysəs düzələcəkmi? Bəs siz də buna imtina verirsiniz. Belə bir vəziyyətdə yaşayan adamı Bakıya göndərdiniz, getdi borc elədi, xərc elədi, getdi uşağını Bakıdan sənət aldı, getdi. Yenə imtina verdiniz. Niyə incidirsiniz insanları? Salih baba, sizin səsləndim. Cənab Salih baba, mən sizə çox hörmətim var, böyük dəyərim var. Bərdəlimsən, öz yerimsən, aqsaqqalımsan. Şəxsən sizi tanıyan bir insanam mən. Amma sizin işçiləriniz belə məsuliyyətsiz eləməməlidir axı, məsuliyyətsiz olmamalıdır axı. Bunun niyə haqqını vermir? Niyə bir ildə bunu doluyublar? Bombalı vəziyyətinə qoyurlar. Bunu verin də haqqını, bax bunu verin də sağlam adam, mənə demir amma ver. Mənim bir böyrəyim yoxdur, istəmirəm mən. Müraciət eləmirəm. Amma bax buna düşür, axı fakt düşür bu adama. Niyə incidirsiniz insanı? Olmaz axı belə bir vəziyyətdə. Bir daha müraciət elə. Bərdə rayon Mollalılar kəndi. Xəllova Aynur. Neçə yaşın var bacı? 22. 22 yaş. Nə verəcək? 130 manatı verəcək. Bax o 130 manatı verməyin dərdi nə? Bax sağdan sağa vururlar, soldan sola vururlar. Bax xahiş elə, çıxırlar mənə, adi eləmə. Salih baba evinə dəyəmə. Bəs yaxşı, Salih baba evdə eləməsin, belə eləməsin. Bəs bu qızım qardaşı yoxdur, atası yoxdur, əmsi yoxdur. Gedə bilmir əmək və əhalinin sosial müdafiəsi nazirliyinə, gedə bilmir prezident aparatına şikayət. Bəs bunda əmsi dayısı biz olaq da. Niyə bu qız bu vəziyyətdə olmalı? Niyə bunun anası bax bu gözün yaşı deməlidir səhərsə? İki qız var, biri iki gözündən kördür, bir də bu vəziyyətdədir. Bir kör qızın evdə qoyub gəlib burada, bu bir xəstə qızına pensiya düzəltmək istəyir. Olsa bunun taliyyə dağılıbdır, yoldaşı yox, oğlu yox, bir şey yox. Bir də bir yaşayışı da yaşayır ki, heç orada Salim babayı o heyvanları saxlamaz. Bəs niyə incidirsiniz insanı? Verin də bunun haqqını, verin. Verin buna düşür, verin sosialı. Verin bunun pensiyası.
Şov göstermeyin. Geldiler evine baktılar. Ay kömür eleceği, yardım eleceği. Düzdü. Ne yardım eledi, ne bir şey eledi, ne de pensiyasını verdi. Hiç ne. Göstermeyin şov. Reallık. Yalanla şekil çekme, paylaşmakla iş halli olun burayı. Ben deyirəm ki, tibbi sosial ekspertiya baxmır, vətəndaşa baxmır. Qanunu, əllərin haqqını kəsir, haqqını yer. Buna bariş sübutda bax budur. Bax bu sübut edir ona. İnsan nə dərəcədə vicdansız olar? İnsan nə dərəcədə alçaq olar ki, bax bu vəziyyətdə olan bir adamı get gələ salarlar. Get gələ salarlar. O məsuliyyətsiz işçilər, mən buradan Cənab Salih Baba evə müraciət edirəm. Onu bax bu gəl qızı, bu uşağı, bax bu xəstə balanı. Get gələ salın məmurunu, tutsun qulağından saldırsın içəri. Bax bunu get gələ salmağın birbaşa səbəbi korrupsiyadır, rüşvətdir. Çünki rüşvətsizdir ki, get gələ salır. Kim eləyirsə, xahiş edirlər. İşi göndərsə, prokurorluğa bax, mən şahid kimi orada ifadə verəcəm. Mən demirəm bunları Salih Baba evi, mən deyirəm onun işçiləri eləyir. Salih Baba evi, məsuliyyəti Salih Baba evinin üzərində atır. Bəs olmaz axın, bu axıb götürməyə lazım, buna bax. Bunun yaşayışına bax, bunun vəziyyətinə bax. Mən burada Bərdən mən xəstəxanasına müraciət edirəm. Zəminəyə müraciət edirəm. Niyə bunu get gələ salsan? Niyə vicdansız? Günahkar mənəm. Ha? Günahkar mənəm. Necəsiniz siz? Hə, niyə? Ona görə də yazmaq. Mənim günahkar mənəm. Günahkarsız niyə olursunuz ki? Pulun yoxdur ona görə. Yağın ki ona görə. Nə bilirəm, günahkar zəmini olsa belə anam, mən bu videonu 3 dəfə çəkmişəm. Ən azı əməklərini sosialım da var, o göndərilən həkimin başbanı sordu kağızını, qoyardı qırağa, deyərdi ki, o uşağı düşür. Fakt, mən ona bu vəziyyətdə çəkilişi delib yolluyuram. Hər kisi məsuliyyət daşıyır. Puldur, rüşvətdir, yoxdur deyən ona görə sən get gələ salırsan. Kim eləyirsə ən vicdansız adamdır. Ən alçaq adamdır ki, beləsindən pul umur.